Vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Sizin media nümayəndələrinin çox böyük rolunuz var bu sahədə. Və deyə bilərəm ki, mən bəzi hallarda xoşa gəlməz hallar haqqında sizdən öyrənirəm. Sizdən bu xəbəri tuturam və dərhal reaksiya verilir və deyə bilərəm ki, bir çox hallarda mediada olan məlumatlar təsdiqlənir. Elə məlumatlar var ki, onlar qərəzli xarakter daşıyır, amma məlumatların mütləq əksəriyyəti təsdiqlənir və dərhal ölçü götürülür. Ona görə dövlət məmurları da bilməlidirlər. Onların işinə təkcə deməli, prezident administrasiyası yox, həm ictimaiyyət, həm də media nümayəndələri nəzər. Bir ağacı salıb, əkib yəni, bir ağacı əkib böyütmək, bilin, onu mən bilirəm, həyatımdan keçirmişəm, bir evladı böyütməyə bərabər şeydir. Bəs o ağacları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağacları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Ki xəbər info sosial şəbəkə izləyiciləri. Bu günlərim biz Qazax rayon Çaylı kənd sakini Məmmədova Mənsurə Paşa qızı tərəfindən bizim kanala şikayət ərizəsinin müraciət olunubdur və biz o ərizə əsasında Bakı şəhərindən Qazax rayon Çaylı kənd kəndinə gələrək Mənsurə xanımın şikayətində maraqlaşıq və bundan şikayət bundan ibarətdir ki, Mənsurə xanıma olan əmlak torpağı dövlət tərəfindən verilib, ancaq ki, Qazax rayonu Əli kənd bələdiyyəsi bizim olan və Mənsurə xanımın indi danışacaqlarını əsasən götürərək deyirik ki, torpağı saxtalaşdırıb başqa bir vətəndaşa vermiş və həmin torpaq bu sahədən ibarətdir, gördüyünüz kimi. Və biz hal-hazırda Mənsurə xanımın öz çıxışını da dinləyəcəyik. Mənsurə xanım, biz sizi dinləyirik və sizin şikayətiniz bizə qəbul olunduğundan dərhal sonra sizin şikayətiniz əsasınızda gəlmişik sizin yanınıza və sizi dinləyirik. Buyurun, şikayətinizi bildirin. Həm şikayətim ondan ibarətdir ki, həm bu əmlak payındır. Hazırda bax, oradan belə mənim əmlak payındır. Aha. Beləsini olaraq. Mənim əmlak payımı bizim kənd bələdiyyə sədri müqabil müəllim qanunsuz məhkəmə olundu. Məhkəmə olanda neçə il bundan qabaq? Məhkəmə olanda qalxdı dedi ki, məhkəmə sənəd tələb elədi. Məhkəməyə sənəd tapılmadı. İldən artıq çəkdi sənəd məsələsini. Müqabil nə yolla, necə elədi, o sənədi düzəltdirdi bu həmin bu adama. Bunun əsas yeri bax, oradan incirlikdən o yanadır. Bura mənim əmlak payımdır. Burada da dəyərini nə qədərdir, o qoyulubdur da. Bura bax, 1.242.000 manat tam ödəməklə əmlak payı hesabıma verilmişdir. O da mənim, bax, bu quyunun bax beləsinə, bax, buradan belə mənə aiddir. Onu da həmən indi bizim bələdiyyə sədrimiz, müqabil müəllim. Nə yolla, necə etdisə də torpağı tüktüyünün sənətinə bunu həmən Elməddin Hüseynova keçirdi. Onun nə yolla elədi, onu mən bilmədim. Həmin vətəndaş məhkəmədə iştirak eləyibmi? Mən həmin orasını da deyim ki, mənim adıma nə apellyasiya məhkəməsində, nə Qazax məhkəməsində mənim adım hallanmayıbdır. Mənim adıma ərizə gəlinmiyibdir. Çünki şikayətçi mənəm, mənim adım yoxdur. Mənim adım orada məndən başqa qardaşımın, anamın adı hallanıbdır. Mən ondan, mən məhkəmələrdən də şikayətçiyəm ki, nəyə görə sənəd torpaq mənim olurlar, mənim adım olmuşdur, qardaşımla anamın adı olubdur. Mənsurə xanım,
Sizin bizə şikayətinizdən sonra bizim rəhbərlik Azər Xudayaroğlu öz başda prezidentimiz olmaqla Qazax rayon icra başçısına və Qazax rayon polis şöbəsinə, Qazax rayon baş prokurorluğuna öz məktublarını göndəribdir və sizdən bu sualı vermək istəyərəm. Bu göndərişlərdən sonra Qazax rayonun icra başçısı, polis şöbəsi, baş prokurorluğu sizi qəbul elədimi? Sağ olsun, Qazax rayon polis dairəsinin orada müstəntiqi var idi, adını bilmədim, qəbul elədi, çox sağ olsunlar, məni çox gözəllə qarşıladılar və dedi, necə lazımdır, köməklik də edəcəyik, dedi. Qaldı cənab bacımız Rəcəb Babaşov, sağ olsun, çox minnətdaram, məni çox yaxşı dinlədi və necə lazımdır, dedi, köməklik etməyə hazırıq. Mənə hələ həmçində suallar verdi ki, siz, dedi, məhkəmələrdə iştirak edibsizmi? Dedim, xeyr, cənab bacı, mən məhkəmələrdə heç birində iştirak eləməmişim. Çünki mənim ərizədə adım qeyd olunmuşdu. Qardaşımın, anamın adı qeyd olunmuşdu. Dedi, aydındır məsələ. Orada Adil müəllim var. Adil müəllim ərizələri oxuyan idi. Dedi, Adil müəllimə də yönətdi ki, bu işlə özüm məşğul olacağım. Yəni ki, katastrofu da çağırdırırsan, müqabil müəllimə də dedi ki, heç vaxtı, dedi, sənlik deyil. Mən özüm həll edəcəm, dedi bunu. Yəni, dedi, mən katastrofu özümüz dəvət edəcəyik. Bugünkü gündə cənab bacımızın gəlişi gözlənilir buraya. İndi inşallah, mən ondan çox, cənab bacımdan çox razıyam. İnşallah, yəqin ki, düzgün rəyimiz olar. Gözləyirəm. İnşallah. Və bizim gəlişimizin səbəbi də elə budur ki, sizin bu əmlakınız geri qaytarılsın. Bəli, bəli. Və sizin özünüzə tam doğru sənədlərlə sizin özünüzə təqdim olunsun, saxtakarlıq yolu verməsin. Saxtakarlığı deyilən bizim bələdiyyə sədrimiz müqabil müəllimdir. Bəs bir sualım var. Müqabil müəllimin bu işdə nə kimi əhəmiyyəti var ki, belə saxtakarlığa yol verir? Ona maraqlı maddələri çoxdur. Çünki bunun imkanı var. Meşə çəkilişləri də əlimdə də var. Bir dəqiqə meşədə iri buynuzlu, xırda buynuzlu kef çəkir. Deyirlər, yaşıllığı qorumaq lazımdır, düzdür. O sənət də var əlimdə, çəkilişlə, video çəkilişlə də var əlimdə. Nə olacaq? Hərəsinin qapısına aparıb bir kəmlik turluyur, ondan da hər şey düzəlir. Xəbər info rəhbəri Azər Xudayaroğlu və 102 xəbər info informatoru Cinarə Oruç qızı. Mən də sizə təşəkkürümü bildirirəm, əziyyət çəkib Bakıdan bura gəlmişsiniz. Xahiş edirəm ki, mənim işim qapalı qalmasın. Müqabil müəllimin cəzalandırılsın. Rüşvətlə bütün torpaqları sata-sata gedir. Bunu istəyirəm. Budur, Qazax rayon Çari kənd sakini Hüseynov Elməddin və atası Səhəddin meşə təsərrüfatının qarovludur. Bu gördüyün qoyun sürüsü bugünkü gündə hal-hazırda ağaçların yarpaq açan vaxtı meşə təsərrüfatının içində rahat şəkildə otlayır. Xahiş edin, bir ekologiya sərvətindən bu hara baxırlar bunlar? Mal, qoyun, quzu, malqara, hamısı bu meşə təsərrüfatında yaşıllıq vaxtı otlayır. Bu qanunludur, qanunsuzdur. Mənim bu yuxarıda oturan ekologiya nazirliyi. Hara baxırlar bunlar? Özə şiddillik alınan yerdə, körpə ağaçların olan yerində bunun sürü ilə malı qoyunu otlayır. Özü də meşə qarvalıdır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.